Sponsor 100% təbii zeytun yağı Zirə Aleviz. Yumurta qabığının bel ağrılarını sağaltdığını bilirdinizmi? Maraqlı görünsə də dolayı yolla bu mümkündür. Beldə ağrı, onurğada əyrilik, sümük ağrıları bugün əksər insanın əziyyət çəkdiyi bir problemdir. Orqanizmdə kalsium maddəsi azalan zaman bədəndə bu problemlər üzə çıxır. Bəs kalsiumu hansı qidalardan qəbul edəyək? Ağlınıza market vitrinlərini bəzəyən qatıq, süsmə və şor kimi məhsullar qətiyyən gəlməsin. Bugün marketlərdə satılan şorun tərkibində demək olar ki, şor yoxdur. Onu quru süddən, bitki yağından və dadlandırıcılardan hazırlayırlar. Bu məhsullar nəinki bizə xeyir verir, hətta bu məhsulların daimi qəbulu vitamin çatışmazlığına gətirib çıxarır. Bugün sizə sümük ağrılarınızı kəsəcək, kalsiumla zəngin olan təbii qidalar haqqında danışacağam. Əminəm ki, bu videodan sonra bizə çox sağ olun deyəcəksiniz. Diqqət ekrana. Dəyərli izləyicilərimiz, bu cür videolarımızın YouTube-da çox baxılması məhz sizin əlinizdədir. Elə indi aşağıda yerləşən bəyən düyməsinə basıb, şərh bölməsində fikirlərinizi yazsanız, videomuz YouTube-da daha çox insanın qarşısına çıxacaq. Kalsium sümük sağlamlığı üçün əhəmiyyətli dərəcədə vacibdir. Dişlərimiz və sümüklərimizin 99% kalsiumdan əmələ gəlir. Kalsium sümükləri və dişləri qoruyan mineraldır. Hər bir insan gün ərzində 1000-1200 mg kalsium qəbul etməlidir. Bu, bədənimizin normasıdır. Bədənimiz kalsiumu özü yaratmır. Biz onu qida vasitəsilə qəbul etməliyik. Bədənin sümükləri saxlamaq, əzəlləri daraltmaq, qan damarlarını genişləndirmək, hormon və fermentlər ifraz etmək üçün kalsiuma ehtiyac duyur. Kalsium əzəllərdə də müsbət təsir göstərir və əzələ daralmalarını tənzimləyir. Qanın laxtalanmasında mühüm rol oynayan kalsium ürək əzələsinin hərəkətini də qorumağa kömək edir. Ümumiyyətlə, kalsiumun nə üçün lazım olduğunu bir-bir sizə indi təqdim edirəm. 1. Sümük sağlamlığını və əzələ fəaliyyətini tənzimləyir. 2. Hamiləlik zamanı kifayət qədər kalsium yüksək təzyiq riskinin qarşısını alır. 3. Xolesterola müsbət təsir göstərir. 4. Xərçəng riskini azaldır. 5. Maddələr mübadiləsini dəstəkləyir. 6. D vitamini ilə qəbul edildikdə iltihab əlamətlərini yaxşılaşdırır. Bir çox insan kalsiumu təbii yolla qəbul etmək istəyərkən hansı qidalarda kalsium var sualına cavab axtarır. İndi həmin qidaların siyahısını sizə təqdim edirəm. Yumurta, vitamin və minerallarla yanaşı tərkibindəki kalsium sümük sağlamlığının qorunmasına kömək edir. Gün ərzində qaynadılmış bir ədəd təzə yumurta yemək 50 mg kalsiumu təmin edir. Yumurta qabıqları da kalsiumla zəngindir və onu toz halına salıb qida və içkilərə əlavə etmək olar. Lakin burada söhbət kənd yumurtasından gedir. Fikir versəniz, marketlərdə satılan yumurtaların qabıqları tez qırılır. Bu, həmin yumurtanın qabığındakı kalsium maddəsinin azlığından xəbər verir. Ümumiyyətlə, çalışın ki, yumurta alarkən kənd yumurtasına üstünlük verəsiniz. Qatıq süd və peynir. Süd məhsulları yaxşı protein mənbəyi olmaqla yanaşı, D və A vitaminləri, həmçinin probiotiklərlə də zəngindir. Lakin marketlərdə satılan süd məhsulları quru südlə hazırlanır. Videonun əvvəlində də qeyd etdiyim kimi, onların mütəmadi olaraq yeyilməsi zamanla orqanizmdə hətta vitamin çatışmazlığına belə gətirib çıxara bilir. Ispanaq. Kalsium baxımından ən zəngin tərəvəzlərdən biridir. Lakin onun kiçik bir hissəsi orqanizm tərəfindən mənimsənilə bilir. Ona görə də ispanaqdan maksimum fayda əldə etmək istəyirsinizsə, onu bişmiş vəziyyətdə yemək əvəzinə çiğ halda salatlara əlavə edin. Balıq. Qızıl balıq və ton balığı kalsium qaynaqları hesab edilir. Balıqların tərkibində sümüklərin sağlamlığını qorumaq və erkən yaşlanma ilə mübarizə aparmaq üçün kalsiumun udulmasında rol oynayan omega-3 yağ turşuları var. Məhz bu yağ turşuları orqanizm üçün həqiqətən də çox vacib maddələrdən biri hesab edilir. Soğan. Kalsiumla zəngin olan soğan sümük sıxlığını artırır, osteoporoz riskini və menopauzanın başlanmasının mənfi təsirlərini azaltmağa kömək edir. Tərkibindəki kükürt maddəsi toxumaları gücləndirir. Müzik
Xüsusilə süd məhsulları zəngin kalsium mənbəyi hesab edilir. Həmçinin qeyd etdiyimiz kimi dəniz məhsulları da özündə bol kalsium ehtiva edir. Lakin bu sadalanan qidalardan daha çox yumurta qabığında kalsium mövcuddur. Üstəlik yumurta qabığında olan kalsium digərlərini 2-3 dəfə ötür. Məsələn, günlük kalsium norması 300 qram süddə, 300 qram kəsmikdə və 300 qram pendirdə mövcuddur. Bu isə ortalama 900 min qram süd məhsulu deməkdir. Bəzi hallarda bu ifrat zülal qəbulunu özündə əks etdirir. Lakin cəmi yarım qaşıq üyüdülmüş yumurta qabığı gündəlik normaya çatmağa kifayət edir. Yumurta qabığının hazırlanma qaydası isə belədir. Əvvəlcə yumurtanı yaxşıca yuyun. Daha sonra 2-3 dəqiqə qaynar suda saxlayın. İstəyə görə yumurtanı qaynadıb, daha sonra qabıqlarını da soya bilərsiniz. Qabıqları əlinizin altında olan vasitələrlə üyüdə bilərsiniz. Fərqi yoxdur. Blender yaxud da kofe üyüdənlə. Əsas odur ki, qabıq yaxşı üyüdülsün. Hətta evinizdə varsa həvəng dəsti ilə də onu üyüdə bilərsiniz. Amma mütləq toz halına gətirmək vacibdir. Hazır tozu yeməklərə də qatıb yeyə bilərsiniz. Yaxud içkilərə də qatıb istifadə eləmək olur. Günlük norması yarım çay qaşığı təşkil edir. Hazırladığınız tozu günəş şüalarından uzaq yerdə saxlamaq tövsiyə edilir. Bu kurs 2 həftə təşkil edir. Lakin hazır tozu eyni vaxtda D vitamini ilə qəbul etməkdə daha yaxşıdır. Belə olan halda isə maksimum dərəcədə nəticə əldə edə biləcəksiniz. Belə dəyərli izləyicilər, bugünlük də Bir Bax kanalından bu qədər. Bu kimi videoların davamı üçün videomuzu bəyənməyi, paylaşmağı və Bir Bax YouTube kanalımıza abunə olmağı unutmayın. Bizi həmçinin Facebook və TikTok hesablarından da izləyə bilərsiniz. Bir Bax yazıb axtarış vermək kifayət edir. Növbəti videolarımızda görüşənədək. Hələlik.